kanalımıza hoş gelmişsiniz videonun. Xalq artisti Ağadadaş Ağayev aralarında yaranmış mübahisə zamanı tanışına balta ilə xəsarət yetirib. Hadisə Binəqədi rayonu ərazisində baş verib. News 24 azın əldə etdiyi məlumata görə yaralanan şəxsin vəziyyətinin ağır olduğu bildirilir. Məsələ ilə bağlı Ağadadaş Ağayevin özü ilə əlaqə saxlamağa çalışsaq da zənglərimiz cavabsız qaldı.